Latınca Cedrus libani adlanan şam ağacı sərt və davamlı görünüşü ilə tanınır. Bu ağac 20-25 yaşında çiçəkləyir və çiçək tozları sarı rəngə çalır. Əksəriyyətimizin bəzək əşyası kimi baxdığı şam ağacı qozasının sağlamlığımız üçün faydalı olduğunu bilirdinizmi? Şam ağacı lap qədim zamanlardan xalq təbibətində geniş istifadə olunub. Xüsusən də asma bronxit xəstəliklərində, acı xəstəliklərində, ondan sonra oynaq xəstəliklərində, şam qozasının bəkməzində, şam qozasının özünün dəmləməsində geniş istifadə olunub. İnsult xəstələrinin sonrakı mərhələsində şam qozasının istifadəsi, taimən tanin maddəsinin beyin hüceyrələrinə çox faydası vardır. Məsələn, şam ağacı meşəliyində gəzməyin orqanizm üçün də çox faydası var. Ağciyər xəstəliklərindən əziyyət çəkən xəstələr üçün də, eyni zamanda vərəm xəstələrində, ağciyər bronxit xəstəliklərində, allergik bronxitlərdə şam qozası meşəliyində gəzmək çox faydalıdır. Mütəxəssisin dediyinə görə, şam ağaclarının respublika ərazisində bu qədər çox becərilməsinin əsas səbəbi dekorativ olması ilə yanaşı müxtəlif xəstəliklərin müalicəsində istifadə olunmasıdır. Şam ağaclarının qozaları, onların yarpaqları müxtəlif sənaye müxtəlif sahələrində geniş tətbiq olunur. Xüsusilə yarpaqlarından efir yağları, meyvələrindən qətranlar əldə olunur. Bu qozalardan hazırlanan ekstraktlar el arasında məlumdur ki, xüsusilə sinir xəstəliklərində, həmçinin sədəf xəstəliklərində də tətbiqi mümkündür. Şam ağacları çox dünyanın bir çox ölkələrində, onların həm yol kənarlarında, həm də digər ərazilərdə, həm meşəlikləri salınır, həm də zolaqlar şəklində şam ağaclıqları salınır. Sən demə, adi bir şam qozasının insan sağlamlığına nə qədər faydası var? Kim bilir, bəlkə də ətrafımızda faydalarından bixəbər olduğumuz çox şey var.